Novruzun odu, alovu üç bir yandan su ilə əhatə olunan Pirallahıda da hiss olunub. Pirallahı bayram libasına bürünüb bugün. Səmənlər düzülüb, xonçalar bəzənib. Al-əlvan geyimli rəqqaslar gələn bahara, Novruza xoş gəldin deyir. Sevinç və sevgi ilə nəğmə oxuyurlar. Kosa və Keçəlin sevincinin isə həddi hüdudu yoxdur. Bugün əslində həm də sizin bayramınızdır. Bəli. Hamınız daha çox sevindiniz. Hələ hər ikimiz sevinir. Çünki bizim ikimizin də bayramıdır. Keçəl bəlkə ikimiz də bir yerdə oxuyur. Kosa gəlsən də, gəlib salam versən də. Pirallahlılar da sevinç və coşquludular. Bollluq, bərəkət, hərəkət gətirən Novruzu salamlayır, dilək diləyir, arzu söyləyirlər. Novruz bayramında nə niyyət edirsənsə o yerinə yetir. Onu da arzu edirəm ki, torpaqlarımız qayıtsın və mən buna ümid edirəm. Bolluq və firavanlıq heç vaxt biz belə bayramlar Sovetin vaxtı keçirməmişik. İndi inşallah müstəqil olandan biz bayramlarımızın hamısını gözəl keçiririk. Mən kosanla oynamağı, keçəllə oynamağı xoşlayıram. Uşaqlarla yumurta döyüşdürməyi. Tonqallar çatıldı, meydan qızışdı. Güləşçilər dizlərinin gücünü göstərdilər. Bahar duyğusunun bayram sorağının gətirdiyi xoşovqatdan cuşa gələnlər baxanları da heyran etdilər. Pirallahı rayon ictimaiyyətinin, ziyalıların, millət vəkillərinin də katıldığı tədbir musiqili bədii proqramla başa çatdı. Bəturə Nəbiyeva, Namiq Abdullayev, Space.